Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahim Eta. Ölümden çekinirler.
Günahlıq ölüm bu həqiqidir. Ne üçün biz insanlar ölümdən çəkinirlər? Əbazar Əliyyət Rəhmə belə cavab verir. Heç görübsən ki, bir ağıllı insan imarəti qoyub gedib xarabalıqda qalsın. Deyir, xeyr. Deyir, ölüm də belə məsələ. Nə qədər ki, insan yəqin eləməyibdir özünə ki, bir imarət düzəldibdir ölümdən sonraki həyatda özü üçün. Nə qədər buna insanın yəqinliyi yoxdur, insan ölümdən ikrah edir, acığı gəlir ölümdən. Çünki hal-hazırdakı vəziyyətini ölümdən sonraki həyatından yaxşı bilir. Hal-hazırdakı vəziyyəti ona elə gəlir ki, ölümdən sonraki həyatın vəziyyətindən yaxşı ona uyğundur. Ona görə yaxşını qoyub, yaxşı həyatı qoyub, daha aşağı həyata getməyi istəyir. Amma nə üçün? Şəhidlər, həqiqi şəhidlər şəhadət arzusundadır. Çünki Allah təbarəkə və təala şəhidin qanına verdiyi dəyəri görür. Şəhid olmağa gedən insan, şəhadəti fəhm edən insan, şəhadətə verilən qiyməti öz ruhunda hiss edir. Öz əməllərində əks edir. Ona görə şəhidlər Allah yolunda şəhadətə hazır olanlar ölümdən qorxurlar. Əksinə, o ölümün ardıcı olurlar. İmam Əli ibn Əbi Talib əleyhissalatu vəssalamla hədis vardır ki, deyir, Siffin müharibəsində Əli ibn Əbi Talib bir rəcəz oxuyur və rəcəsində rəcəz, yəni ərəb dilində ərəblərdə bir adət var idi, müharibəyə, cəng meydanına girəndə bir şöhrətli şiarlar oxuyardı, əzəmətli şiarlar oxuyardı, özə bədahədən oxuyardılar. Ondan sonra cəngə daxil olardılar. Əli ibn Əbi Talib Siffin müharibəsində meydana girəndə bir rəcəz oxudu, tərcüməsi budur ki, heyhat, heyhat, siz bizi ölümlə qorxudursunuz, amma körpə uşağın ana südünə nə qədər ehtiyacı varsa, ana südünü necə axtarırsa, necə anaya tərəf südünə görə gedirsə, biz də ölümü əbədi həyatdan ötəri ana südü bilirik, ölümü o cürünə axtarırıq. Yəni, Allah yolunda şəhid olmalıdır, Əli ibn Əbi Talib bu cür qiymətləndirir. Və əlbəttə ki, Əli ibn Əbi Talibin qiymətləndirdiyi dərəcəni hiss etməkdən ötəri, dərk etməkdən ötəri, əlbəttə ki, əməllər gərək islah olsun. Elə-belə şəhadəti sevməkliyinə şəhadət məfkurəsi insanın zəhnində açılmır, aşkar olmur, aydınlaşmır. Niyə məhz? Allah Subhanahu ve Teala Cümə'ə surəsində bu həssas nöqtələri möminlər üçün izah edir. Cümə'ə surəsində üçün ağamız, sərbərimiz, rəhbərimiz İmam-ı Zaman əcəllallahu teala əleyhə bağlı olan gündür cümə günü. Və şübhəsiz ki, həmən o şəhidpərvər xalqlar, şəhidpərvər cəmiyyətlər İmam-ı Zamanı gətirib gələcəklər. Və şəhadət arzusunda olanlar İmam-ı Zamanı müdafiə edəcəklər. Və şəhadət arzusunda olub, şəhadət meydanına qədəm qoyanlar Hüccət əleyhissalamla eyni səhvdə, eyni cərgədə duracaqlar. Bundan ötürü fürsətdir. Allah təbarəkə və teala qeybət-i kubrada fürsət veribdir, imkan veribdir, tam müntəzirlər özlərin islah edənlər, tam müntəzirlər Allahın razılığına uyğun xislətlərə, xüsusiyyətlərə yələnərək. İmam-ı Sadiq əleyhissalatu vəssalamla cümə gününün duaları haqqında, cümə gününün də xassı duaları vardı. Dualarının birində İmam Cəfər Sadiq əleyhissalam bu duanı buyururdu. Cümə günü olanda çox kiçik bir duadır, amma bu duanı tez-tez zikrediyor. Bismillahi və billah və ələ sünnəti Muhammedin və Ali Muhammed. Allahın adıyla və Allahla başlayıram.
cümə günü parçadan olduk. Cümə günü xusla olduk. Niyə? Çünki cümə günündə ruhun parçalara ehtiyacı olduğu kimi cismin də parçalara ehtiyacı vardır. Hətta İslam şəriəti o qədər incə, o qədər dəqiq və bütün sahələri nəzərə alan bir dindir ki, İslam şəriəti buyurur ki, dırnaqlarımız var deyə, dırnaqlarımızı da cümə günündə tutur. Yəni, bu qədər parçalanır. Şəriət deyir ki, ən-nəzafətu minəl-iman. Parçalıq imandandır. Və şəriət sahibi buyurur ki, ahirət zamanda bir dənə Məhdi düz gələcək. O Məhdi gəlib dünyanı islah edəcək. Və o Məhdi gəlməz məgər cümə günü gələr. Allah cümə surəsi nazil edildi. Cümə ayəsi nazil edildi. Və cümə gününün zikirlərini, cümə gününün əməllərini, cümə günü salavat zikrəliyor. Çox salavat zikrəliyor. Qiyamət günündə pərişan olmaz. Cümə günündə min dənə süt əzanından zühr əzanına qədər, yəni cümə gününün fəzilətli vaxtı süt əzanından zühr əzanına qədərdir. Min dənə salavat zikrəliyəm. Və çalışın ki, hər salavatı zikrəliyəndə və ədci faracaqı, Pərvərdigar aləm onun zuhuru tezləşdi. Gör Allah Tebarek ve Teala dinin cihadi sahəsində, iqtisadi sahəsində, əmr və məruf sahəsində, elm sahəsində, ictimai, siyasi, əxlaqi, irfani, bütün sahələrdə Pərvərdigar aləm cümə surəsində, cümə günündə xəbər verir. Hətta adi bir məsələ deyil, dırnaqlarımızı, şəvariblərimizi, yəni səkkənlərimizi, qıqlarımızı düzəldəndə də cümə günündə düzəldir. Bu qədər bu günə hazır olun, bu qədər bu günü əziz tutun. İmam buyurur ki, Mən qəlləmə əzfarəhu və qəssə şəribəhu fi kulli cümətin sümmə qalə bismillahi və billah və ələ sünnəti Muhammedin və ali Muhammed Kirdən özünü təmizləyər, dırnaqlarından səqqanını düzəldər, üzgözünü düzəldir, cümə gününün qaçlığına rəayət edər və Bismillahi və billah və ələ sünnəti Muhammedin və ali Muhammed zikrin deyər, hər qələm vuranda, yəni hər dırnağın tutanda, hər qayçı ilə dırnağı tutanda, elə bilsin ki, hər qayçı dırnağına vuranda bir dənə İsmail Peyğəmbərin balalarından azad edildi Allah yolunda. Hər qayçının üzünə gözünə vurub təmizliyə aparanda elə bilsin ki, bir dənə İsmail Peyğəmbərin balalarından azad edildi. İndi sual gəlir. Nə mühüm bir məsələdir ki, ya cümə günündə dırnaq tutmalığın belə bu qədər fəziləti vardır Allah yolunda. Düşün ki, cümə günündə əstəğfurullah, yəni imamın sözünün üstünə haşa söz demir ya. Araşdırmaq üçün istəyirik ki, bu sözün əzəmətini bir az da fəhm edəyək. Düşün ki, məsələn, iki rükət namaz qılınan cümə günündə deyilir, bu namazları da var, fərzən belə deyirlər. Bu hədisi düşün ki, məsələn, cümə günündə ziyarət-i varisini oxuyanlar bu savaba Allah Taala verər. Və yaxud da cümə günündə filan surəni eləyəndə, oxuyanda Allah Taala bu savabı verər. Və yaxud da cümə günündə sədəqə çıxardığında Allah yolunda bu dırnaq tutmalığının bu məsələyə nə aidiyyatı var? Aidiyyatı odur ki, mümin, təqvalı, imam-ı zamanın intizarını çəkən hətta ən xırda detallarda, ən xırda hissəciklərdə də hazır görülürdü. Ən xırda məsələyə, ən kiçik, nəzərə çatmayan məsələdən ötəli, Allahın razılığını nəzərə aldı, özünü intizarda görən bəndə şübhəsiz ki, böyüməsə
meselelerde daha iftiharlı iş görür. Böyle meselelere şüphesiz hazırdır. Yani bir adam ki yatmır, ibadet edir, hak sözünü ifade edemir ki birden Allah'ın razılığı olmaz burada. Yani öz şəxsiyyətine hak olan sözü, yani ki şəriyyətin hak sözünü. Şəriyyətin hak sözünü cərt etməkdir. Öz hakkını üzbört bastır edir, öz hakkından keçir. Dediler ya Ali, ne için sen 25 yıl hamilişin oturmuşsan? Niye öz hakkından bir defeni imtina edin? Heç hak senin de değil, Allah'ın hakkıdır. Allah öz hakkını sana emanet etmişti. 25 yıl ki Ali Aleyhisselam evde oturdu, elini iddiam edilir dostları. Ama dostasına, hikmetini, felsefesini öğrenmek istediler. Ya Ali, niye sen evde oturdun? Niye sen öz Allah'ın sana bahşedildiği emanet hakkından imtina edin? Bu anda azan çekildi. Azanda geldi ki, eşhedən Muhammedan Resulullah. Dedi, ben istemiyorum ki, Muhammedan Resulullah sesi minarelerden kesilsin. İş gelip bir yere gelip çatırdı ki, ya gireyim ben öz hakkımı alın, öz hakkımı da alsam da ilahe illallah diyenleri gereği aradan alın. Yani o da ilahe illallah diyenler hele elini tanımırlar. Elisiz la ilahe illallah deyirler. Ama hiç olmasa bir tane Muhammeden Resulullah deyirler. Ben öz hakkımı bağışladım Muhammeden Resulullah kelimesine, kelimeye bağışlayayım. Handa ki o kelimenin hediyeti de Ali ibn Abi Talib'in özüydü. Bütün müntezirler, imamın yolunu gözleyenler, imamın intizarını çekenler ne kadar zahmet çekilmelidir, ne kadar meşguliyet olunmalıdır, ne kadar havai nefsine mübarize aparılmalıdır. Adi zahre bir mesele, insanın dınla tutmalıdır. Cümle gününde Allah'a katil, başlığa katil, müstehab vatimen yerine getirilendir ki her kayısını dırnağa vuranda sanki bir tane İsmail peygamberin babalarından Allah yolunda kulağa edersin. Bu kadar Allah Teala sevap verir. Şimdi İmam Mehdi'nin intizarını çeken Allah ne kadar sevap verir. İmam Mehdi'nin intizarından öteri tebliğ edene Allah ne kadar sevap verir. İmam Mehdi'nin gelişini insanlara fehm ettirene Allah ne kadar sevap verir. Bundan ötürü tehkir olunan, bundan ötürü terdib olunan, bundan ötürü zindan olunan, bundan ötürü gözün çıkıya düşene Allah Teala neler bahşedemez ki. Kökü de, münövresi de, hedefi de, məqsədi de, gayesi de, yağı da, balı da, canı da hulus-i niyyət. Onların hamısının başında hulus-i niyyət olur. Ebu Musa Eş'ari ki Allah'ın lanəti olsun ona, Kufənin şeyhlərindən idi Cəmal müharibəsində. Gəlirlər Ebu Musa Eş'aridən məsələ soruşmağa, Ebu Musa Eş'ari deyir ki, indi vaxtım yoxdur. Neye vaxtın yoxdur? Din müstəhəbbatla məşğulam. Ne edirsən? Cümə gününü saqqalımı düzəldirəm. Ətir vururam. Mən əhd eləmişəm, cümə günümdə saqqalımı düzəldim, dırnaqlarımı düzəldim, cümə quslarım, ətir vururam. Ondan sonra namaz vaxtı məscidə gələrəm, məsələni məsciddə soracaqsınız. Elə ki məscidə gəlin, deyirlər Cəmal müharibəsidir. 30 min peyğəmbər qoşunu qiyam edir, Əli ibn Əbi Talibin üstünə hücum edirlər, müharibə aparırlar. Əbu Musa Əşəri, fətva nədir? Əbu Musa Əşəri o səqqəni düzəldən, çünki niyyət ki xalis deyil. Əbu Musa Əşəri deyir ki, Aişə ilə müharibə eləmək haramdır. Hər kəs ondan müharibə eləsə cəhənnəmə basın olasın. Yəni, Əli ibn Əbi Talibdir, işin bu tərəfi. Heç olmasa bir tərəf deyandır. Hətta bir tərəf deyanmaq özü də bir tərəfdir. Amma belə ki, cəhənnəmə də gedəndə bir həyal üzvəndirdilər. Bir bəzi adamlar vardı, öz xoşları ilə cəhənnəmə gedərlər, Allah Teala onlara rəhm edir. Allah Teala qiyamətin günündə bir para insanları mühakimə edir. Namazın var, yoxdur. Orucun var, yoxdur. Xeyr əməl görmüsən, yox. Mescidə gedirsən, yox. Mövlüddə iştirak eləmirsən, yox. Təsiyyələrə gedirsən, yox. Atanıya hürmət eləmirsən, yox. Ne deyərlər, yox. Heç bir yoxdur. Allah Teala başlayan bunun için
bahanə qalmır. O gün əl yoxdur deyəcəndir Allah qanun onun yerinə. Ne üçün Allah bu qanundur? Allah belə Allahdır. Allahın zatında deyə ya, Allahın zatında deyə. Yəni bir bəndə ki, naümid oldu, Allah ona pənah verir. Allah deyir ki, məndən naümid olmur. Allah o adamları cəhənnəmə aparır ki, Allahla ədavəti vardır. Allahın başısında deyəndir. Bax, Allah, mən möminəm, mən baxmaram, sən Əli ibn Əbi Talibi təyin edəm sənə. Mən onu qabul edə bilmirəm. Allah bunu cəhənnəmdə yandırır. Amma o çaxır içən, o qumar oynayan, o günahkar ki vardır. Allahla heç vaxt Allahını eləmir. Günaha ağırlıqda olurdu. Allah onu cəhənnəmə də sənə deyir sənə. Allah utanır ondan. Nida gələr qulağına. Adamın qulağına ses gələr. Allahdan nida gələr. Heç olmayıb ki, ya bir dənə həq kişisi, həqdən danışan kişi, bir dənə həq sözdür söz. Sən gedib onun yanında durasan, boş gedib yanında durasan. Yəni, yox, pərvərdi, yaranım, yadıma gəlmir. Ömrü boyu batının arasında olmuşsun. Bir də ses gələr Allahdan. Heç olmayıb ki, ya uşaqdan uzağa, bir dənə həq danışan kişinin sesi gələr, çatar qulağına. Demirsən ki, düz deyir də bu həq deyən kişi. Yəni, bir dəfə olub belə şey. Allah deyər ki, mən səni bağışlayacağam. Bu da Allah budur. İndi digilən Allah bağışlamaz, qiyamətin günündə Allahla üzbəyüz olanlar. Allahın rəhməti bu qədərdir, məxfirəti bu qədərdir. Allahın ağdırısı, həyası, izzəti, şövkəti ahatə edib kulli cəhani. La yuhuduhu bi şeydin və huva yuhidu alə kulli şey. Heç şey Allah'a ahatə edə bilməz, amma Allah hər şeyi ahatə edir. Allah qədər Allahdır, Allah yaratmayıb ki cəhənnəmə olsun. Amma Allah ki, insana düşünmək qabiliyyəti verildi, 124 min peyğəmbər göndərildi, 12 imam göndərildi, övliyalar, siddiqlər, Allah yolunda yüzlərlə, minlərlə şəhid olanlar, insan bağlı hamısının qanını tatlara sürsün ki, yox, mən biləndi, Allah bunu bağışlamadı. Yəni Allah o peyğəmbərlərin haqqını bağışlamadı. Allah o şəhidlərin haqqını bağışlamadı ki, niyə sən də düşünmək qabiliyyəti verdin, təfəkkür qabiliyyəti verdin, sən bir düşünmədin ki, bunlar nə üçün Allah yolunda şəhid olurlar? Yəni, bu adam imamı zamanı çağırdı. Sənin nə ixtiyarın vardır ki, bu adamı təhqir edəsən? Bu adam imamı zamanı ona görə çağırır ki, qiyamətin günündə Allahın mühakiməsidir ya. Bu insan imamı zamanı ona görə çağırır ki, imamı zamanı gəlsin, dünyanı ədalətlə doldursun. Dünyada heç kəsə zülm olunmasın. Dünyada heç kəsə haqsızlığı olunmasın. İndi ya sən buna inanırsan, ya inanmırsan. İnanmağa da ixtiyarın var, inanmamağa da ixtiyarın var. Allah Tala ixtiyarı var. Allah Tala güçləndirir ki, imam zamanı inancı. Allah deyir ki, əqil verdim, əqildən fikirlər. Aya Peyğəmbərə Allah göndərib ya yox, Allah göndərib. Nuh Peyğəmbər 2500 il yaşayıb ya yox. Həzrəti İsa Peyğəmbər müqəddəs ruh vasitəsilə ata olmadan, yəni şəxs əvəzliyindən gedir söhbət, ata yəni kişi cinsi olmadan, pak, akirə Həzrəti Məryəmin bətninə Allahın iradəsi ilə, izni ilə düşdü. Həzrəti İsa bu yolla dünyaya gəldi ya yox gəldi. Allah Tala Adəmi palçıqdan yarattı ya yox yarattı. Bəs Allah eləyə bilər ki, qiyamətin günündə bütün ölüləri dirilsin. Və həmən bu qudret sahibi olan Allah da Həzrəti Məhəmmədin axırıncı peyğəmbərin neslindən, öz adından, öz künyəsindən və Həzrəti Peyğəmbərin mübarək diliyindən sadalanan imamların sonuncusunu Allah gözlərdən qeybə aparıbdır, saxlayıbdır ki, axirə zaman deyilən bir vaxtda imanın kamil və küfrün kamil üstün. Ən son həddində, yəni kamil imanla son həddə olan zülüm üz-üzə gələndə onda imanı zaman gələcək. Necə ki, Xəndək müharibəsində Əmr ibn Əbdəvidil Amiri ilə Əli ibn Əbi Talib üz-üzə gəldilər, Həzrət Peyğəmbər dedi, bələsəl imana ələ kuf, bələsəl imana bil kuf, küfürlə iman üz-üzə gəldi. Bütün dünyanın küfrü ilə, bütün dünyanın imanı üz-üzə gəldi. Hüccət əleyhissalam da o zaman zuhur edəcək ki, iman ən kamil həddidə olsun, sayı az ola
ben olur. Sayıp az olabilir. Küfür de en son hedefi olsun. Ebbanın küfrü olmayacak. Kafirin en hayasız nöqtəsində Hüccət Əleyhisselam zuhur edəcək. Zalimin en hayasız vaxtında Ebbanın yana zulüm yok. Təsəvvür edəcəklər ki, dünyada ana bətnində körpələrini öldürürlər. Ana bətnində olan körpələri öldürürlər. Serbiyada 1991-ci ildə təkcə noyabr ayına qədər 1991-ci ilin noyabr ayına qədər 50 min hamilə qadın öldürmüşlər. Əksəriyyətinin üstündən tankla keçmişlər Serbiyada. Bosniya Hersoqovinada serblər öldürmüşdü müsəlmanlarda 1991-də. Noyabr ayında, yani 11 ayın ərzində 50 min hamilə qadın öldürmüşlər. Amma İmam Zamanın gəldiyi zamana, zuhur elədiyi zamana, bundan da pisliklər gələk bizə çıxsın. Ay, nədir bizim zihnimiz dərk eləmir? Yani, ana bətnində körpəni öldürürlər. Bundan böyük zulüm olan bir olacaq. Ağla gəlməyən zulümlər olacaq. Amma eyni zamanda onu çağıran müminlərin də imanı ən təkamül dərəcədə olacaq. Dünənki hədisdə ki, Əli ibn Əbi Talibdən hədislər qorundu, onu çağıranların qəlbi polaqdan möhkəm olacaq. Polaqdan möhkəm olacaq. Həzər Peyğəmbər buyurur ki, onlar iman ulduz qədər insanlardan uzaq olsa da belə o imanı asmanlardan yerə edirlər. Bütün möminlər olacaq. Keyfiyyətləri olacaq, kəmiyyətləri olmasa da belə. İndi insanlar çoxluğa meyləyər. Hətta dindarlarda da görərsən onlar ki, ha, küm, çoxlu, bir 10.000, 5.000, 3.000 gerek bir yerde olsun, 30 nəfər, 25 nəfər, 20 nəfər, 7 nəfər əqvalı adam olan Əli ibn Əbi Talib dedi ki, səhər 7 nəfər başı qırxılı, sıyrılmadınız, mescidin qabağında durun, görün mən həddimi alıram, bunlardan ya yok. Gəldi gördüm, dənə meydan. Heç kəs yok. Bunu tarih sərt izət edirdi bunu. Salman da gördü. Salman da soracak. Abazər də soruyor. Yəni, namazdan onu qutarına qədər 7 nəfər güclənəcəm. Dedim, Miqdad, sən yapmamsan, dedi, xeyr. Mən elə ki, sən ağzından söz çıxan kimi burada tutdum qaldım. Bu, yəni, keyfiyyət budur. Keyfiyyət bundan ibarətdir. İmam-ı Zamanı da keyfiyyətli insanlar, o Əli Əleyhissalamın təsdiq elədiyi imza qoyduğu keyfiyyətli insanlar. Hüccət Əleyhissalamın təsdiq elədiyi necə ki, o mühtəsirlər ki, İmam-ı Zamanın intizarındadır, gecə gündür. Anasından da çox sevdi onu. Canından da çox sevdi, malından da çox sevdi, qanından da çox sevdi. İmam-ı Zaman da onları çox sevdi. Necə onlar İmam-ı Zamanın haqqında dua edirlər, Pərvərdigar aləm onu tez göndər. İmam-ı Zaman da onların haqqında dua edirdi, Pərvərdigar aləm. Bunları zamanənin şərrindən qoru ya, Allahları səbr-i inayət elə ya, Pərvərdigar aləm. Bunlar birdən dözməzlər, ha, İmam Sadiqdən hədis vardır. Nəhmü sabirun və şiətuna əsqəru minna. Nə hədisli bilmirəm, İmam Sadiq deyil. Deyil, biz səbirliyik, şiələrimiz bizdən də səbirliyik. Bu hədisi mən izah eləmək iqtidarında deyiləm. İzahını böyük alimlərdən kim halı gördü, rastlaşıb soruşa bilər. Amma İmam Sadiqdən bu hədis vardır, biz səbirliyənik, bizim şiələrimiz bizdən də sevindir. İmamdan sevindir. İmam Allah'ın yer üzərindəki nuri təcəllası. Deyil, necə? Deyil, ona görə biz görüb səbrəliyik, bilib səbrəliyik. Onlar ne görmürlər? Bilmirlər ama yazı üzündə səbrəliyik. Var vəfalıq, var etibarlıq var. Onlar çox səbrəliyəndir. Həmən o səbrəliyən, həmən etibarlı, həmən vəfalı, deyanətli, etiqatlı, mütədəyyin, müntəzirlər İmam Zamanı getirib gələcəklər. Və buna da etiqat mütləq olmalıdır. Və sözümüzün əvvəlində ki, dedik, ixtiyarı Allah qoyur. İnana da bilər, adam inanmaya da bilər. İnanmaq üçün də bir araşdırma aparmalıdır insan ki, ne üçün mən inanmalıyam buna? İnanmıyorum da bir araşdırma aparmalıdır ki, niyə inanmıram ki? Mən əgər inanmıram ki, Qurana inanmıram, Peyğəmbərə inanmıram, hədisə inanmıram. Hədis zəif deyil, güclü deyil, hədisi böyük alim deyil, zəif alim deyil. Heç alim deyil ki, Qurana kərimdə ki,
bu kadar mendik ki var, insanın öz əqli ki var, Allah Teala dini gönderdi, sonra dini yesuf koydu. Allah bilmirdi ki, ya Hz. Peygamber dünyadan gedəndən sonra müsəlmanlar parçalanacaq. Allah Teala Hz. Peygamberin yerine gelen müsəlmanları bir araya getirən ilahi kişi təyin edə bilməzdi. Öyle insanın öz içindən suallar gəlir. Siz edə bilərdi. Əqil ki tələb edir, şübhəsiz edə bilərdi. Və edirdi də. Sadəcə olaraq, mən Allah'ın təyin elədiyi ilahi kişini tanımaq məcburiyyətində yaradır. Allah an verdirək və Hz. Cənabına Pərvərdikar Aləm bizi həqiqi şəhidpərvər xalqlardan, millətlərdən qərar versin inşallah. Bir dənə dua edəyərik, o da imam zaman ağının duayı fərəcə olan bahəm, cəmşəcə.